Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Fransaya səfəri çərçivəsində bu ölkənin qabaqcıl beyin mərkəzlərinin rəhbərləri ilə görüşüb və Azərbaycanın xarici siyasəti və müasir inkişafı mövzusunda məruzə ilə çıxış edib. Hikmət Hacıyev qonaqlara Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə həyata keçirilən hər tərəfli islahatlar, iqtisadiyyat, məhkəmə hüquq sistemi və dövlət idarəçiliyinin daha da təkmilləşdirilməsi istiqamətində görülən işlər barədə ətraflı məlumat verib. Azərbaycanın çox istiqamətli xarici siyasəti yürütdüyünü bildirən Hikmət Hacıyev, ölkəmizin xarici siyasətini formalaşdıran amillər və xarici siyasət prioritetləri barədə ətraflı danışıb. Prezident administrasiyasının rəsmisi Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin tarixi kökləri, iki ölkə arasında son dövrlərdə aparılan danışıqlar prosesi barədə də məlumat verib. O, Ermənistanın işğala əsaslanan status-kvonu möhkəmləndirməyə çalışdığını və ziddiyyətli bəyanatlarla danışıqlar prosesini pozduğunu diqqətə çatdırıb. Sevda Cəfərova, Şəhlə Ağalarova, Nail Babayev, Azərtac, Paris.